Aha. Monitora versinler mahnıları. Şəklimi şəkə şəkə hərdən. Bilirsiniz o mahnı Nagin xanımın ifasında. Salamlayırıq buradan səhnəmizin pop divası. Aha. Siz onları niye bəhan edirsiniz? Siz sazınızı ifa edin, onlarla siz qoşulmayın. Hə, ancaq siz ifa edin. Yo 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 yo. Siz ifa edin, görüm tanallıq nə olur. Na na. Çək. Aha, da. Aha. Əla oldu. Yaraşdı Mervan sizə. Kim oxuyurdu? İkimiz oxuyurduz. Yaraşdı. Əla yaraşdı. Keçdik növbətə. Aha, bu mahnı siz bilərsiniz. Aşıq nəğməsi kim idi? Aha, sonra o mənim olmalıdır. Zeyr Mehtizadə. O mənim olmalıdır. Zeyri buradan salamlayırıq. Bir zamanlar çox populyar idi mahnı. Hətta bir dəfə dostlarımızın birinin ad günü idi. Sırf bu mahnı ifa eləməsi üçün Zeyri dəvət etmişdi. O mahnını orada ilk dəfə eşitdim yəni. Və yadımda da qaldı. Siz bilmirsiniz mahnını. Bilirsiniz, əslində o tamam başqa bir janrdır. Ha. Eşitməmişsiniz heç. Sonra davam edək. Aha. Siz mikrofonsuzsuz. Mən sizdən bir mahnı istəyə bilərəm indi bir dənə. Dağları duman alanda. Thank you.
Teşekkür ederim.